Beynəlxalq Gimnastika Federasiyası 2019-cu ilin ən yaxşı federasiyası olaraq Azərbaycan Gimnastika Federasiyasını seçib. Bununla artıq üçüncü dəfədir ki, Azərbaycan gimnastika yarışlarının ən yaxşı təşkilatçısı kimi birinci yeri tutur. Критерии, по которым устанавливается эта десятка лучших федераций, ilk onluğa ən yaxşı federasiyalar müxtəlif kriteriyalar üzrə seçilir. Bu yarışların təşkili, məşqçi və hakim kursu, eləcə də milli komandaların gimnastika növləri üzrə müxtəlif beynəlxalq yarışlara vaxtında aparılan qeydiyyat daxildir. Сборных команд по видам гимнастики на различные международные соревнования. Ötən il Azərbaycan Gimnastika Federasiyası Bakıda bədii gimnastika üzrə dünya və Avropa çempionatını, aerobika üzrə Avropa çempionatını, bədii və idman gimnastikası üzrə dünya kubokunun mərhələlərini, eləcə də batut və tambling yarışlarını təşkil edib. Сейчас мы готовимся на международный турнир по мужской спортивной гимнастике, который пройдет в Баку впервые. İndi biz kişilər arasında idman gimnastikası üzrə beynəlxalq turnirə hazırlaşırıq. Bu yarış Bakıda ilk dəfə keçiriləcək. Onun ardınca idman gimnastikası üzrə dünya kubokunun yarışları start götürəcək. Yeniyetmələr arasında beynəlxalq turnir, ardınca isə bədi gimnastika üzrə dünya kuboku baş tutacaq. Среди юниорок, а потом также пройдут соревнования Кубка мира по художественной гимнастике. Azərbaycanda ilk dəfə bu ilin mayında kişilər arasında idman gimnastikası üzrə Avropa çempionatı baş tutacaq. Milli Federasiyanın idmançıları həm yerli, həm də beynəlxalq yarışlarda aktiv iştirak edirlər. 9 idmançımız artıq Tokyo Yay Olimpiya oyunlarına lisensiya qazanıb. Qeyd edək ki, Olimpiya oyunlarında qadınlar arasında idman gimnastikasında Azərbaycan ilk dəfə təmsil olunacaq. Sürəyə Quliyeva, Şəmistan Məmmədov, Elman Nəbiyev, CBC.